Olum dostlar, videomuzu xoş gəlmisiniz. Bu günləri sizinlə bir yerdə zombi modu haqqında hər bir şeyi öyrənəcəyik. İlk öncə dostlar, kanalımıza xoş gəlmisiniz. Yeni gələnlər xahiş edirəm kanalımıza abunə olun və videonu indicə bəyənin. Videonun sonlarına doğru siz zombi modunu necə rahat şəkildə, sadə 5 saniyə garant verirəm, 5 saniyə ərzində yükləyəcəyiniz öyrənəcəksiniz. Zombi modunun linki də açıqlamalar qismində olacaq. Açıqlamalar qismini Yat oxumağı, atvans partmayın və dostlar, ilk öncə zombi modunu açmaq üçün hansı düyməni istifadə edirəm onu göstərəcəm. Gördüyünüz kimi GTA 5-də hər sözünə, hər sözünə elə, hər klavkasını bir dəfə vurursunuz, oyun bu şəkildə olacaq, narahat olmayın, oyun donmur. Sadəcə o moda keçir. Gördüyünüz kimi qırağda səhifədə loading ə, yazıldı və bizim modumuz açıldı. Bu şəkildə açılır dostlar, gördüyünüz kimi. Yenidən N modunu vurursunuz. Oldus radiosunu açmaq deyirəm mən. Açdı. Gördüyünüz kimi dostlar, modumuz bu şəkildədir və bizə e, qırağdan 0 sıfır göstərib. Yəqin ki bu sıfırlar bizim öldürdüyümüz e, zombilərin sayıdır və onların da qətli yetirdiyiniz zombiləri bizə göstərir. Kimisə yəqin ki onu vurub. Ha burda da zombi gəlir. Ə, e, dostlar, o anladım ki, sizə bu mod əyləncə modudur. Yəni düşünməyin ki, bu mod ə sizə nəticə qazandıracaq oyun yox, sadəcə əyləncə məqsədiylə bu oyunu oynaya bilərsiniz. Bu modu yükləyib rahatlıqla oynaya bilərsiniz. Dəstəyə kimi çağıra bilərsiniz. Modda öz geyiminizi falan hərbi key dəyişə bilərsiniz. Hansı düz istəyirsə oldu. Polis şəklində, qoruculu şəklində, nə bilim belə bir geyimdə xidmət eləyə bilərsiniz. Mən bunu götürməyin yaxşı. Diyan, diyan, dia əsəbləşmə, diyan. Əsəbləşmə. Şığla, şəhərin işıqları yandırırıq. Vatikanı göstərsən, zombiləri göstərsən, hard mod modunu açıb aça bilmirik. Dəstər olsun çünki o gümanlı deyil. Bax burda dostlar istədiyiniz kimi ə, yanımıza qoruyucular gətirdiyi, bizdən bir yerdə dəstək ekibi çağıra bilərik və oyunun Əyləncəsinə baxaq dostlar. Bilən belə maşını spawn elədim. Zombilərə baxsın, onbilərə bax. Zombiyə bax. Bu zombiyə bax. Zombilər ətrafı bastı dostlar. Ay. 13 nəfərimizi öldürüblər artıq. 14 oldu. Hə, zombilər, nə var, zombilər ay, də ha. Bəlkə su ay 70 zombi olub. Ay, bu zombilər əməli başdı. İtə, abid nə istir məndən? Ay. Ay öldürməyim mən. Yani... Ay, aç, dur. Ay, öldürdülər. Ay, zombilərə bax hey sən. Qudursan qurbağa. Lənət olsun. Lənətə gələsiniz sizə. Dünyanın axiriysən belə qalacaq. Aha, yenidən canlandı. İndi mən o keçid eləyəcəyik avtomatik olaraq. Gördüyünüz kimi şəhər yanır, tökülür, məhbulub hər yer. Yəni maşını götürəy 15-in 16-ya da artıq. Bax mən ə e, işarə elədiyim yer var, sarı yer. Ora getməli polis maşını ilə. Oha, şəhər yanır, partiyə məhbul olur. Yəni həqiqətən də çox gözəl düzəldiblər bu modu. Çox xoşum gəldi mənim. Buyurun görün mə. Ay buna bax. Ay itcə, ay it boymü. Qoyma. A qoyma çöpçü oğul, qoyma çöpçü oğul, qoyma. Ay siz nəyə yarırırsınız? Siz nəyə yarırırsınız? Siz nəyə baxırsınız? Yaxşı. Gör dostlar, modu sizlə bir yerdə öyrəndik. Yəni indi bu dəqiqə dünyanın rekordunu qıracam. İnşallah kompüterimiz qızb patlamaz, məhv olmaz. O qədər zombi çağırazam. O qədər Ordu çağıracaq. Məni qoruya bilməsənsə, şişhərətsizdə başlarını oynatacağam onların. Ya məni qoruya bilməsələr sözüm yoxdur. Bu nədir? Bu hava nədir belə? 63-ün 23-ə, şükür 63 nəfərimiz ölüdür. Tom menyusundan çağırıq qvardlarımızı, qoruyucularımızı çağıra, defense. Davay, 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 davay. Nəkdə çox olsa orada ya. Ölməyin, ölməyin. Fəncə. Bir-bir çağırdım, bir-bir çağırdım. Göynəği də çox bərəcək. Və Bə burada qırığım oldu. Çıxış tərəfinə qabağında. Qabağım əla. Biraz da, biraz da, biraz da, biraz da, biraz da. Biraz da RPC olmasın da vurub öldürəcəklər məni. Backguard. Davay, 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 davay. Davay, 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 davay. Gəlin, gəlin, gəlin. Nə gedəcəyə, sonra reaksi. Əla. Əla, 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 əla. Ordumuzu yığdı. Ordumuzu spawn elədik. Bir azdan zombilər gələcək. <yibli> mənim sümə yox, mənim yani, sümə. Gəlin potlarımı yaxşı hazırlayaq. Bax, yaxşı. Eee, burdan zombilərimizi çağıraq. Çö, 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 çö. Çö, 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 zombilər gəldi. Qəşəng. Zombilər gəldi. Öldürün, zombiləri öldürün. Məə baxmayın. Alaldı, alaldı, əla, canavar kimi. Məhfilin, arı sütmə gəldilər məhfilin bunlar. Şəşə indi 87-nin 23-ə. İndi gəlin görüm ordun qabağını necə deyancaxsınız. Əfsanə, əfsanə. Zombilər vaspan ollurlar. Bizimkilər də məhfil eləyir. Alaldı sizə qotladım. Arxımcı gələnlərə var. Cana var, cana var yeyim oyun qastı. Oyun qastı Allah haqqı. Oyun içində elədik. Təbrik edirəm. Oyun içində elədik. Yəni uşaqlar, yəni burada gördüyünüz kimi çox gözəl bir şəkildə oyunumuzu oynuyurduq. Sadəcə çox eləbi sıpan elədiyiniz zaman istəyir kompüteriniz nə olur olsun, yəni bu oyundan atacaq. O modun artı nə nə deyim? Çox da belə üstünə getməyiblər də peşəkarlıq olmayıb. Siz çalışın çox az sıpan eləyin. Məam qədər abartmayın hər şeyi. Və dostlar, elə belə deyim, oyun çökmüşkən biz də sizə ekranı açaq, ekranda, kompüter ekranından necə ə oyunun zombi modunun necə rahat bir şəkildə qurulacağını göstərim və bununla da videomuzu sonlandıraq. Videomu bəyəndisə, videonu bəyənməyi, unutmayın, kanalımıza abunə olun, zəng vurun ki, növbəti videolarımızı qaçırmayasınız. İlk videoları siz izləyəcəksiniz. Və modu linkdən ə yükləyin. Yüklədikdən sonra dostlar, papqaların birinə gələcək halda yüklənə yükləmis ora polisli zombi modu deyilən bir dosya olacaq. Bunu düzəldən kanal da, yəni paylaşan necessary... kanal Teknofan kanalına da təşəkkürümüzü bildirirəm. İstəsəniz i e butonundan baxa bilərsiniz. Və dostlar, bu polisli zombi modunu, eee, masaüstü masaüstünüzə atın, rahatlıq olsun deyə və bu modu at, e, bu papkanı açdıqdan sonra gördüyünüz kimi bu sənədlər qarşınıza gələcək və oyunun qurulduğu papkanı open file location və yaxud e, ə nə deyim sizdə başqa dildə ola bilər. Yəni oyunun qurulduğu papkanı açın, yan-yana gətirin və burdadakı olan bütün papkanı, bütün sənədləri mən etdiyim kimi sürüşdürüb atın replace the file in the destination deyilir, yəni ki, papkanın içərisindəki faylları yeni fayllarla dəyişdirilməyindən sözdür. Vurulur, bu sizdə gəlməyə bilər, çünki mən qurmuşdum, qurduğuma görə belə bir söz gəldi, sizdə gəlməyə də bilər. Ən üstdəki sözü mən vuracağam və bu qədər sadədir. Artıx sizin modulu hazırdır və unutmayın, modu açmaq üçün əgər klaviaturadan inə vurmaqımız məsləhət. Bir mod açılandan sonra bir daha n moddan vurub spam menyusunu düzəltməyə deyə polisləri çağırmadı hesab elə axı edə bilərsiz. videomuz bura qədər idi dostlar. Videonu bəyənməy, kanalımıza abunə olmağı unutmayın. Növbəti növbəti videolarda görüşmək üzrə.